Göründüyü kimi iki eyni markalı avtomobil arasında müqayisə aparılır. Yaxın gəlin baxın. Rəydə qeyd olunur. Avtomobilin Mercedes-Benz markalı avtomobildən gedir söhbət. Arxa sağ təkərinin üst hissəsində ağ rəngli fraqment şəklində lak boya örtüyünə bənzər hissə aşkar edildi. Burada həmin hissənin aşkar edildiyi nahiyə dairəyə alınıb. Bəllidir. Eyni hissə biz də işarə eləmişik. Göründüyü kimi eyni bərabər hissədə işarələmə aparılır. Saxla. Bundan əlavə qeyd edilir. Changan markalı avtomobilin ön sol qanad hissəsi ilə buferin kəsişməsində ağ rəngli fraqment şəklində lak boyaya bənzər hissə aşkar edildi. Həmin hissənin də dairəyə alınıb. Biz o həmin hissəni də işarə eləmişik. Göründüyü kimi hündürlük baxımından iki avtomobil arasında olan sürtünmə nəticəsində işarələnmiş hissələrdə fraqmentin lak boyanın aşkar edilməsi mümkün deyildi. Ən yaxşı halda əgər sürtünmə baş vermiş olsaydı, Changan markalı avtomobilin üzərindəki lak boya izləri Mercedes markalı avtomobilin təkər nahiyəsini təkər nahiyəsinə təsadüf edərdi.